Sosial mediada hakimiyyəti müdafiə edən bloger Ata Abdullayev Azadlıq qəzetinin əməkdaşı Təzəxan Mirələmlinin həbs olmasını istəyir. Belə ki, Ata Abdullayev Xətai rayon məhkəməsinin qarşısında jurnalistlərə bildirib ki, Təzəxan Mirələmlinin dəmir barmaqlıqlar arxasına salınmasına nail olacaq. Xətai rayon məhkəməsində Təzəxan Mirələmli haqqındakı cinayət işi üzrə hazırlıq iclası keçirilib. Xatırladaq ki, Təzəxan Mirələmli fevralın 26-sında Xocalı faciəsinin ildönümü ilə əlaqədar anın mərasimində Ata Abdullayevi xəsarət yetirməkdə ittiham olunur. Məhkəmədə qarşı tərəf bugün etiraz elədi. Bir hazırlıq deyildim, amma düşünürəm ki, cəfəngiyatdır, böhtandır, hər şey hazırlıq idi. Və düşünürəm, ədalət məhkəmənin sonunda onu dəmir barmaqlar arasında görəcəm və buna da ki, inşallah bir qurban kəsəcəm. Barışmaq istəmirsiniz? Nə barışmaq? Ölkəmizə Papa Avropa Şurasının kabinetlerinde dertlerini atmış, ülkemiz əleyhinə çıxış eləyən, bugün mənə bir grup öyrədilmiş şəxs tərəfindən hücum eləyib, mənə əl qol atan şəxsi sizə bağışlamaq olar mı? Biz hüquq dövləti yaşayır, demokratik dövləti yaşayır və bu cürə Təzəxanlar öz bir unutmamalıdır ki, bu demokratik ölkədə və insan haqları var, insan hüquqları var. Buna görə də məsuliyyət daşıdığı günü bilməliydi. Günləri hazırlıq iclası idi, yəni bununla bağlı mənə 2 gün əvvəl bildiriş gəlmişdi, bugün məhkəməyə gəldim, yəni mənim bu işdə vəkilim var, özünün, Bəhruz Bayramov. Və mən ona bildirdim ki, bu məhkəmədir. Və bildirdim ki, itham haqqını almışam, dedim, yox, itham haqqını almamışam. Və yaxınlıqdakı poçt var, mən orada getdim, dedim, bəlkə poçtla göndərdilər, gəlməmişim. Və bugün vəsadın hazırlığı iclasında da bildirdim ki, itham haqqını almışam. İtham haqqını verdilər, sonra dedim ki, tanış olub, dedim, mənim vəsadətlərim var. Yəni, prokuror da bildirdi ki, ola bilər ki, vəsadətləri sonra bilirsən. Elə vəsadət var ki, o mütləq hazırlıq icrasında baxmalıdır. Məsələn, işə bəraət verici əsasına və kitab verilməsi ilə bağlı. Mən bildirdim, qarşı tərəf isə təhkimlə deyirdi ki, məhkəmə icrası keçirilsin və hətta həbs qəti imkan tədbiri seçsin. Onlarla 5-ci kolondur, nədir, nədir, ölkədən qaçırlarla. Mən təmkinlə dinlədim və hakim də yerində müşavirə edərək hazırlıq icrasını sabaha təmin edir. Sabah saat 16:00-da.